Ben iç sıkıştırması değerlendirmesine mi iç məruzətli içimizi uzun müddət onun barəsində işitirdik. Zahar Fətəliyev, o LG Electronics şirkətində uzun müddətdir ki, mühəndis və baş mühəndisi hal-hazırda və onun çox maraqlı mövzusu var. Obrazların kompüter vasitəsi tanınması üzrə kompleks təlim, belə bir mövzuda çıxış eləyəcək. Zahar, buyurun, alqışlarınızla. Ümumi olaraq
tenim que estar diguem el pare de l'àrea, ben pas similar perquè abans havia com a training i vam molt sobre la inference, per dir boi, bir training maddesi olur ki biz evvelce algoritma öğrenir mi neyi tapsın, neyi tapsın, tutak ki şekilde yüzü tapsın veya insanı tapsın. Bunu müxtəlif evvelceden olan şekilleri istifade ederek bu algoritma öğrenir ve sonradan istifade edeceğimiz yerde bu algoritmi tutak ki maşında veya diğer cihazda bu algoritmi deploy edir ve inference için kameradan gelen şekiller olarak edir ve netice ve şekiller için kernel adlı bir anlayış var ve burada şekilden müxtəlif məqsədlər üçün kernel istifadə olunur ki edge detection, şekildəkilərin alınması və ya blurring, müəyyən şekil image enhancement məqsədləri ilə müəyyən kernel istifadə olunur. 1990-cı ildə Jan Lekon adlı hal-hazırda Facebook'da böyüyüb. Bu kernelları əllə seçmək yox, bunları avtomatik şəkildə öyrənə biləcək metodunu bu haqda bir məqala yazdı. Və onun ilk məqaləsində olan ilk convolutional neural network bu formalıdır. Bu, bunun əsas tətbiqi əllə yazılmış rəqəmlərin tapması üçün istifadə olunur. Və sonradan insanlar 2012-ci ildən bəri bu daha çox məşğullaşmaya başladı və insanlar maraqlanırlar ki, bəs bu necə olur ki, CNN belə yaxşı işləyir və buna səbəb nədir və s. Və bu CNN-də adətən layerların sayı çox olduğu üçün daxildə nə baş verdiyini öyrənmək üçün müxtəlif visualization, yəni onları vizuallaşdırmaq metodları var və bu metodlara baxanda, şəkillərə baxanda biz görürük ki, aşağı layerlarda low level feature-lar istifadə edir və yuxarı layerlarda isə daha ümumiləşmiş feature-lar istifadə edərək avtomatik CNN deməli bu şəklin klassifikasiyasını və digər mövzuları həll edə bilir. Və deep learning-in ümumi tarixçəsi 1950-dən başlamasına baxmayaraq 74-cü ilə qədər backpropagation algoritmi kəşf olunana qədər bu layerların sayını artırmaq mümkün deyil. Çünki train metodu yox idi. 74-cü ildə bu algoritmdən sonra müəyyən qədər bu sahədə inkişaf etməsinə baxmayaraq yenə də müəyyən səbəblərdən əsasən computational power, GPU-ların olmaması nəzərə alsaq müəyyən qədər ləng gedirdi və 2012-ci ildə Hinton'ın Alex Dropout məqaləsindən sonra bu sahə daha sürətlə inkişaf etməyə başladı və hal-hazırda demək olar ki, 2018-ci ilin CVPR jurnalında məqaləri 90%-də yaxınlar demək olar CNN-i istifadə etməklə müəyyən işlər görürlər. Və hal-hazırda əgər investmentlar sürətlə artır və burada əsas səbəb GPU-nun olması, çünki bunun üçün çox kompüterlərin hesablanma qabiliyyəti çox yüksək olmalıdır və burada open source, hər kəs yazdığı kodu paylaşır və dataset yazdığı, yaratdığı datasetləri paylaşırlar və bu deep learning-i CNN-i daha sürətlə inkişafına gətirib çıxardı. Və indi müəyyən məqaləri göstərəcəm. Deməli, bu məqalələr həm maraqlı, həm də mənim əvvəl işlədiyim bəzilərindən istifadə etdiyim məqalələrdir. Deməli, burada ilk öncə şəklin rənglənməsi. Tutaq ki, hər hansı bir şəkil ahara kamera ilə çəkilibsə, onu rənglənmək üçün necə rəngləyə bilərik bu şəkildə. Burada əsasən məsələnin çətin tərəfi olur ki, hər bir pikselin rəngi həm ətrafındakı piksellərdən asıldı, həm də şəkilin ümumi kontentindən, məsəl üçün bu meşə,
binada və ya digər yerlərdə eyni kontekstdə olan fiksiyonun rəngi təlimlənə bilər. Və bu, CNN-in əsas üstünlüklərindən biri olur ki, əgər bizim çox deytamız varsa, CNN-i istədiyimiz formada bizim assumption və etmaq ki, istədiyimiz şəkildə ifadə etmək istədiyimiz fikirləri CNN vasitəsilə ifadə edir. Onu train edəndən sonra deməli, şəklin avtomatik rənglənməsini, məsəl üçün, burada baxsaq, birinci bir tərəf şəklin kontekstli ilə məşğul olan tərəfi və digər tərəf isə şəklin rənglənməsi ilə və onlar qorunda əlaqələndirilir və s. Baxmayaraq ki, şəklin rənglənməsi çox vacib məsələ olmasa da, maraqlı məsələlərdən biridir. Digər maraqlı məsələlərdən biri, super resolution, bu, deməli, aşağı keyfiyyətli şəkillərin yuxarı keyfiyyətli şəkillə avtomatik çevrilməsi deməkdir. Məsəl üçün, VGA tam ki, 1 megapiksel şəkili 10 megapikselə avtomatik artırmaq, necə artırmaq olar. Və bu, əlbəttə, adi metodlarla artırsa, bu çox blurry, görünməyən hissələr çox olar, amma CNN-lə bunu train edə-edə yaxşı nəticələr CNN-in üstün cəhətlərindən biri olur ki, baxmayaraq ki, neural network-in çox növləri var. Məsəl üçün, burada generator networklər var, autoencoder var, LSTM, RNN və s. Əgər bu şəbəkələr şəkillə bağlı iş görürsə, biz burada CNN-in təbliğ edə bilirik. Məsəl üçün, bu üzdən, şəkildən üzün toxulması çox sadə bir məsələ olsa da, burada şəkildə başın ölçülərindən, başın vəziyyətindən tutaq ki, başın bir tərəfi görünür və ya başın fırlaması müxtəlif istiqamətlərdə bu məsələləri çətinləşdirir. Hal-hazırda ən yaxşı metod CNN istifadə edən belə bir deməli, yaminlət arxitekturasıdır. Və burada da bildiyimiz kimi, əgər şəkildə eyni bir obyektin müxtəlif ölçüləri varsa, bir şəkildə biz müxtəlif ölçülərdə müxtəlif fırlanma və s. dəyişə bilər. Bu məsələri adətən bir imiş problemlərə həll edirlər və burada da gördüyümüz kimi, bu network özü piramid formasındadır və ortadakı layerlardan feature-ları götürüb, onu proses edib və məsələ, deməli, bu arxitekturanın tapılması əslində asan iş deyil. Bu, bir neçə dəfə kapılıb, fail, try, fail olandan sonra biz yaxşı nəticə əldə edə bilərik. Amma ki, üstün cəhəti olur ki, bu mümkündür. CNN-lə mümkündür. Əvvəlki algoritmlərlə deyil, arxa-arxa algoritm scale-lu deyil. Amma deep learning və digər metodlar ona imkan çərək yaradır. Başqa bir məsələ, fault estimation, şəkildən tapdik insanın skeletini çıxarmaq. Bu məsələ əslində dəyinliyi ölçən kamera ilə, tapdik kineklə asanlıqla həll oluna bilər. Amma ki, RGB rəngi şəkillərdən onun tapılmasının əsas çətinliklərindən biri olur ki, müxtəlif insanlar müxtəlif formada falda qeyd edilər və bu məsələni çox çətinləşdirir. Və hal-hazırda bu da open source proyektlərdən biridir, Carnegie Mellon-dan və bu özü də CNN-i istifadə etməklə deməli, bu baxsaq, burada 2 stage var, biri olduqlardan biri competent maps, yəni insanın hansı yumağının bir hissəsinin qol olmasından arxayınlı, nə qədər həddinsən ki, bu qoldur. Və ikinci hissəsi isə Hattinson Fields istiqaməti göstərir. Və bu, burada da gördüyümüz kimi o, deməli, neural network-ü bir neçə mərhələdən gedir və tam ki, birinci stage-də olan nəticəni prior kimi növbəti stage-ə götürürük və əslində, bu proyekt çox yaxşı işləyir və digər film production quality proyektlərdən biridir. Ondan sonra isə segmentation şəkildə olan obyektin və ya insanın və ya hər hansı bir
əşyanın pikselə qədər olan tahliyyə ətrafı, hansı pikselərin hansı obyektə aid olmasını uzaq bir adi algoritmlərlə bu şəkili müəyyənləşdirmək çox çətin olar. Çünki arxasında sonkanın qayışı və sonka özü ayrılır. Və bunu tapmaq CNN olmasaydı, bundan başqa, bu arxitektur adı məsələ CNN-dir. Faster Run CNN-in növbəti versiyası. Bundan başqa, dərinliyi göstərir, bir tabirələr. Bu, çətin məsələlərdən biridir, çünki çətin və vacib məsələlərdən biridir, çünki dərinliyi iki kamera ilə insanın gözü kimi ölçmək asandır. Amma bir kameradan ölçmək daha vacibdir, çünki əgər iki kameradan istifadə edirsə, biz bu kameralar arasındakı parametrlərdə bilməliyik, tutaq ki, arasındakı məsələ nə qədər bir, keçdikələr deyilməli və s. Əgər belə bir iki dənə kamerayla dərinliyi ölçən bir algoritm maşına və ya digər cihazə yerləşdirirsə, müəyyən vaxt keçəndən sonra bu bir kameralar yerini dəyişə bilər və algoritm orada işləməz. Buna görə bir kamera ilə bunun edilməsi çox vacib məsələlərdən biridir və bu algoritm hal-hazırda ən yaxşı algoritmlərdən və dərinliyi ölçən ən yaxşı algoritmlərdən biridir və əsas hissəsi bunun formula regression əsaslanır. Növbəti slayd, yəqin ki, bunu hamınız bilirsiniz, slayd transform. Tutaq ki, hər hansı bir rəssamın və ya artistin stilini başqa şəkillərə götürmək. Və bunu da CNN vasitəsilə hal-hazırda bu telefonlarda da hətta belə applicationlar var və bunu CNN vasitəsilə etmək mümkün. Və bunun artıqları arasında belə burada deməli əsas məsələ olur ki, hər artistin bir və ya bir neçə şəkli var və burada çəkdiyi şəkli var. Burada training setə hikmətli yorulmaq üçün arxitekturanı qurmaq biraz çəkdir. Növbəti slaydlarda Azərbaycanda necə tətbiq oluna bilər? Əlbəttə, computer vision Azərbaycanda çox yerdə tətbiq oluna bilər. Amma ki, realistik olaraq qarda tətbiq oluna bilinməsini belə ki, Azərkosmos xalqını bizdə organizasiya var və onların şəkillərə, məlumatlara və dövlət tərəfindən maliyyələşdirilir deyə resurslara imkanları var və onlar edirlər bəzi image processing işlərini edirlər, amma çox sadə şəkildə. Bunu daha geniş şəkildə onlar edə bilərlər, komanda qurmaqlar və çünki bu vacibdir kənd təsərrüfatı sahəsində və şəkillərdən avtomatik olaraq binaların şəkillərdən avtomatik olaraq binaların, yolların tapılması və kənd təsərrüfatında tutaq ki, hər hansı bir torpaq sahəsinin daha mümin olması və s. Və bundan başqa isə növbəti application əlbəttə bu da yeni və Azərbaycanda belə bir organization olduğu üçün təhliyyatın intellektual idarə etmə mərkəzi. Onlar orada kameranı istifadə etməklə mənim fikrimcə bu işləri burada deyək ki, svetoforun avtomatik şəkildə müəyyən vaxt intervalı olduğunu yox, avtomatik şəkildə insanları görməklə və ya başqaları görməklə və onlara əsasən daha yaxşı qərar verə bilməsi. Bundan başqa tutaq ki, qəza şəraitinin avtomatik araşdırılması və bu trafik haqqında statistik məlumatları toplamaq və s. Məncə, prezentasiyonu və sürətlə yedik, çünki vaxt məhdiyyəti olduğu üçün, indi isə suallarınız varsa, çünki